إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Vəleykum əssalam və rahmetullahi və bərəkətuh. Sual verdi ki, dəstnamazın əvvəlində əlləri yumaq vacibdirmi, müstəhəbdirmi? Dəstnamazın əvvəlində əlləri yumaq müstəhəbdir. Müstəhəbdir. Vacib deyil. Və bilmək lazım ki, dəstnamazın əvvəlində əlləri yumaqla kifayətlənmək olmaz. Hətta qollarını yuduğun zaman əllərinə qədər yumalısan. Aydındır? Yəni bəzən görürsən ki, bəzi müsəlmanlar dəstəmaz alır və bu xətadır. Dəstəmaz alanda ilk öncə əllərini yuyurlar. Artıq sonra qollarını yuyanda dirsəkdən biləyə qədər yuyur, əlini yumur. Və bu xətadır. Dəstəmaz səhih deyil. Dirsəkdən barmağın ucuna qədər yuyulmalıdır qollar yuyulanda. Aydındır? Yəni, dəstnamazın əvvəlində əlləri yumaqla kifayətlənmək olmaz. Qolları yuyanda belə əllərə qədər yumaq lazım. Dəstnamazın əvvəlində əlləri yumaq vacib deyil, sünnədir, müstəhəbdir belə deyək, müstəhəbdir. Lakin, qolları yuyanda əllərin yuyulması isə vacibdir. Çünki qollar yuyulanda dirsəkdən barmaqların ucuna qədər yuyulmalıdır, bəli.